İşte başlayacağız. Salam dostlar. Evet, danışa bilmirəm. Salam dostlar, necəsiniz? Bu gün ilk dəfə YouTube kanalımızda sərbəst yazmağı öyrədəcəm. Sərbəst ən böyük problemlərdən biridir tələbə üçün. Yəni özümüz indi həm özümüz tələbə yazırıq, həm də öyrənəcəyik. Elədir? Hə. Biz belə deyək də, biz gec öyrənmişik, istəyirik ki, təzə tələbələr də indidən öyrənsin də, əziyyət çəkməsin sərbəst. Əlşan müəllim indi sizə danışacaq sərbəst Sağ olun. Turan. haqqında məlumat. Hə, sərbəst üçün yazmaq üçün sizə ən böyük proqramlardan biri Word-dür. Baxın, Word proqramıdır. Bu bir Word olmalıdır. Word telefonda da yazmalı, kompüterdə. Bir də siz məlumatı, yəni hamı bilirsin ki, oradan buradan tapırsınız. Chat GPT ən yaxşı yolu. Təzə Beynimizdən gəlmir də, hə, beynimizdən gəlmir də, yəni chat GPT-dən yazırıq. Birinci ilk dəfə yazmaq üçün sərbəstlik sən Word-ə daxil oluruq. Bu Word özümüz üçün yazmaq üçün də buradan bir boş sənəd seçirik. Bunu böyüdək, böyüdürük. Boş sənəd seçirik, baxın. Boş sənəd seçdik və bu bizim qarşımıza belə bir ağ bir Vərəq çıxır da. Hə, vərəq çıxdı, bəli. İndi bura biz öz sərbəst kimi yazaq. Mövzunun adı məsələn yazaq. Şriftlər yazaq, şriftlər. Qoy böyük yazaq. Bu ş, hə, ş, i, r, i, k, t, l, r. Düz yazılsa səhv eləmirəmsə, bəli. Şriftlər. Gördünüz mü şriftlər mövzusunu yazdıq. İndi bunun üzündən toxunuruq. Bax burada indi biz bunu şrift yazdıq. Mövzunun adı həmişə bilirsiniz ki, Turan müəllim böyük hərflə olmalıdır. Ona görə bunu istifadə edək. Bu Bir dənə çay, kofe qoyun qabağınıza, oxuyun yavaş siz. Düz deyir. Bax, məsələn bunun ölçüsü 11-dir. 11 bizə yəni sərf eləməz. 11 çox balacadır. Hə, Bunu böyüdürük biz maksimum. 22, 24. 24 bəs eləyər görsən çox böyük olmasın da. Axırda nə cür sərbəst işləməklərini. Hə. 24 bəs 24 bəs eləyər. 24 bəs eləyər. 24 bəs eləyər. Məsələn şriftin adıdır. Burada onu bu 3 dənə gördüyünüz bu hərflər B hərfi özünüz bilirsiniz ki, qalındır. Məsələn şrifti qalınlaşdırır. İ hərfi bir də deyim sizə mali yazır, əyləri yazır xətti. U hərfi isə altından xətt çəkir. Xətt Bəli. etmək. Şrift mövzusunda yəni müəllimlər altdan xətt çəkmək istəmir bizdən. Bir mali xətt istəmir. Bir dənə bizdən qalın olsun, bir də Times New Roman eləyəcək. Ondan sonra əyiləcək o. Problemdir. Bu yerlərdən asılıdır. Kollec, universitet arasında müəllimlər nə cür desə, bu ops deyil də, elə bir Bəli. şey belə deyil. Biz mövzunun adını yazdıq indi məsələn. Şriftlər sözünü ortaya gətiririk ki, mövzunun adı həmişə ortada olmalıdır. Bəli, ortaya yaratdıq. Gördüyünüz kimi Turan müəllim ortaya, bəli. Səliqəli Turan müəllim özünü nizamladı. İndi keçirik buradan arxasına enter tuşunu basırıq. Düşürük aşağıya. Aşağıya düşən kimi biz buradan başlığımıza daxil oluruq. Buradan şriftin ölçüsünü baxın. 24 qoymuşuq da. Biz indi mövzunun adının böyük olur, amma içərisi daxil olduğu yazılan bütün məlumatlar kiçik olmalıdır. O məsələn elə müəllim 12 deyir, elə müəllim 14 deyir. 14-dən yazırıq biz kiçik. Və mətnin adını məsələn biz çox vaxtı Times New Romanı istifadə edirik. Times New Romanı baxın bu shift sözü yoxdur. Yəni, shift sözünü bunun üzündən çoxunuruq. Gördünüz? Bu da məsələn bu Cabiri nə bilim nə mövzu shiftindədir. Biz bunu Times New Roman shift edirik. Baxın dəyişiklik oldu. Biraz hərflər ev ki incəldi Turan müəllim, elə mi? Bəli, bəli. Harası incəldi elə bəli. İndi Çox bilinmir amma. amma nə qara olduğunu görə bilinmir də, narahat olmayın indi. O yaxşı olacaq. Baxın, indi Times New Roman'dır 14-dür. Bəli. Bunu düşürük, enterdən aşağı düşdüyümü salam yazırıq. Hə, salam, bu böyükdür. İndi biz bunu seyr etməliyik də. Buradan başlağınıza gəlirik, baxın. Başlağınızdan Times New Roman'ı bu 24-dür, bizə 14 lazım. 14-ə. Hə, 14 qoymaq lazım. Bir də qalından çıxartmalıyıq. Biz içi qalın olsa da nəyə oxşayır bu? Bəli, salam, Instagram yazdıq axırı, dəyər yoxdur. Bəli, bu yazdıq. İndi bunu çıxırıq. Bu yadaşa vurulsun. Saxla. Bəli. Bunu yadaşa vurduq dostlar. Belə saxlamadı. İndi saxlama. Nə etmə indi saxlama? Sonra axırı əlavə eləyəcəyik. Yap, siz belə çıxaq, dursun burada. Word durdu burada, baxın. Word buradadır. Hə, indi biz buradan daxil oluruq. Çox gibidir. Hə, ChatGPT əsas bizim lazım olan proqramlardan biridir. Baxın, ChatGPT özü buradadır. ChatGPT giririk, bu yaxşı insandır. Sırası böyüdürük bunu. Baxın, bizim mövzumuz adı nə idi? Mövzumuz şriftlər mövzusu idi. İndi buna girən kimi yazırıq ki, salam necəsən? Qoy birinci salam yazaq buna. Qoy bilsin ki, insanıq. Salam. Necəsən? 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 Belə Turan müəllim necə yazın. Paya salın bunu. Yumurtaşıyım mən onu. Deyən, bu bizdən qudurdu day nəsə eləyir. Salam necəsən yazmışam, mənə heç cavab vermir. Yaxşıyam, sən necəsən? Allah canı sağ eləsin. Allah. Başımda tamam. Düzdür, amma düz gözləyir. Mutlaşmayaq. Yazır ki buna. Şriftlər haqqında məlumat. Biz yazır. Yazır sərbəst yazıram. Bax S E R B E S sərbəst iş Y A Z bu yox, adım yazıram. Mənə K Ö bu isə kömək et. Enter basırıq. Mənə kömək ön sığına səhv salmışam, zərər yoxdur. Hə, əlbəttə kömək edərəm. Sadəcə mövzunun adını yazırıq. Bizim mövzu nə idi? Şriftlər. Şıb idi. Fərq eləmir, heç böyük kiçik. Yəni şirə, Ş, İ, R, E, F, T, L, L, A, K, N, D, M, E, L, O, N, M, L, M, E. Yəni mən Sən yaz, mən dəli olan. Hə, məlumat məlumat yaz. Məlumat yaz. Məsələn, bunu yuxarı qaldırma olur. Yox, yuxarı qaldırma olur. Hə, heç nə. Bəli. Şirkət haqqında məlumat yaz. Bizə indi məlumat verəcək bu. Qoy versin görək. Neçə dəqiqədir biz 6 dəqiqədir düşürük. Bu biraz gecikmə verir bunda. Problem ChatGPT-də yoxsa bizim internetimizdədir, hələ bilmirik. Tərkibsi uzun da yazmalı Axtar belə. Bu Google axtarır indi biz öz bildiyiniz kimi və beyni düşünür bunun bir 2 saat düşünəcək. Düşün qurtardı da cəmaət məcələnmirsən. Çox düşündüm. Yəni bir dəqiqə. Bunu nöqtədən zıplayayım mən. Bu qudurdu. Dayan, nöqtə niyə səndən vaziyətdən? Bunu saxlamağını saxla. Sən bu uğraş yazır. Hə. O, bunu burada saxlayaq. Qudurdu bu. Sizə görə ChatGPT bir sıradan çıxdı. Baxın. Problem bizim internetimizdədir. Üzrü sayın. Yox. ChatGPT deyə axtarır, səbir ol. Selam. İstədiyim kimi. Hə. Hə, baxın dostlar. Bu ChatGPT-nin pazlayıb 2 saatı baya salandan sonra nəhayət baya düşdük. Yəni belə bir mövzu yazsız ChatGPT-dən məlumat verir. Baxın nə uzun məlumat verir. Ayrı vaxt bir məlumat verməzəyim. Baxın, uzunadır. Nə bilim, Arabi, Korebi, nə bilim, elə bir zat məlumatlar yazır, sağ olsun. Bu ana bu yazır, qoy yazsın. Bu işində məşğul olsun. Tutan mənim nə atom nə olsa o ya tutansa axıra çörəyik biz. Çox yəni dirəşməyin. Problem səbirsizlik dirəşir bununla. Həm indi bunu Əslində bu aranı satıcı ləğv eləməlisiniz. Hə, Bu özü qoyur belə. özünə haqqa çıxardın narahat olmayın. Onu çox şeyəcək. Kopyalasın baxırsınız, kopyaladıq. Bu kopyalandı. Kopyalandan sonra dostlar buranı basırıq. Promo giririk hara? Word-ə yazmağa. Word-ə daxil olduq. Baxın, salam yazmışdıq bayaq. Bayaq salam. Sildik. Hə. O sildiyimiz yerdən məsələn görək düzdür bu şrift satamısı ölçü hə beləmdir. Bu da məsələn hə. Dostlar sizə Turan müəllim cırtıldan beyni basın bir dənə cırtıl V. Cırtıldan beyni bir yerə basın. Cırtıldan ikisini anla. Cırtıl V. Cırtıl V. Hə, ikisini basın. Cırtıl V, cırtıl V, cırtıl V. Cırtıl V, V, V. Beyni bas hə. Ha, öyle baxın dostlar. Cırtıl V basan kimi çox olun kompüteri, avtomatik kompüteri yazdı. İndi Turan müəllim onu aşağı salın bas. Onu belə deyim, iki əlli belində. Sal. Qayıdırıq indi oraya bassa. Belə bax. Belə deyirsən, oraya bax, qəsdən bunun üstündən belə deyirsən. Sal, qaldırır. Bəli, özün belə. Sal ki, sən hə, belə elə sal özü gəlir. Aranı özü ləğv edirsiniz burada. Bunun axırda çox şey edəcək. Birinci biz, məsələn, bu 2 vərəq oldu. 2 vərəq nə ki, bizə 2 vərəq çox azdır. Yox da kim nə qədər istəyirsə o qədər də biz az məsələn misal çəkirik ki, belə eləyirik. Biz yaxşı sizə görə 5 vərəq yazaq da. Buna görə 5 vərəq. Mən sizə görə 5 vərəq yazıq. İndi R-dan daxil oluruq ChatGPT-yə. Niyə? Çünki məlumat az deyil, Turan bəy. Evet. Bəli, yazırıq, nə yazırıq? Artı. Artı. Bir dənə artı yazına. Siz bu görmüsünüz. Ses. Yəni sırf çox ay, qayıtdı. Hə, bəli, deməli biz necə burada səhvlik eləmişik, bu yaxdan yazırmış bu. Bəli, dostlar, bu cıtırlı verəndən sonra narahat olmayın, hə. Gəldik bura. Artıq yazın Turan bəy. İnternet getdi. Yenə yazın, yenə yazın. Bu yazdı ki, çıxırmış ki, yaxı. Devam. Gəldi, bəli, gəldi. İnternet düz demiş. İnternet Turan bəy düz demiş, internet demiş. 10 dəqiqədir biz nə danışırıq. Bunu axırda dublaj eləyərik, bəli. Giriş bu düz gedib bu sözündən sonra kəsdi söyləməsin. Narahat olmayın, bəli. Dostlar, üzrlü sayın bizə internet biraz zəifdir. Yəni indi bu sözünə dirəndi. Yox, dirənməyib. Ya yenə dirəndi, hə. Qaldırın, qaldırın, Turan bəy, qaldırın, qaldırın, ən aşağı qaldırın. Yazır, sağ olsun. Lap sizə belə az yazdıq ki, tez video uzun olmasın, qısa olsun. Hə. O da Kopyalayırıq burada. Kopyalayırıq. Keçirik əvvəlki yenə Word-ə. Hə, düzdür, Turan bəy mənə asan. Hə, bəli, bilirdi. Word-ə girdik. Kompüterdə sizsə bu sol tərəfdə ən aşağıda var. C, T, bir də V hərfini basanda yerinə gəlir. Ya, kopyala yapışdır edirik. Yapışdırdıq və salam. Siz elə ki, belə deyək də, sizə bunları səslirirsiniz, PDF səs bilinməsində CD-nin olduğu. ChatGPT eləcək. Onsuz da müəllimlərin %99% bundan istifadə edir. O sözün açığı, müəllimlik tələbəli belə deyək. Tabi palet elənməsin, bilinməsin yerinə özünüz bunu yoluna qoyarsınız, məsəl üçün. Baxın. Birləşdirik. Sadə, yəni. Sadə yollar Turan bəy də öyrənim yavaş-yavaş. Şu. Kimlər bilir hardan kötümsüz, nə alimsiz? Bəli. Bizdən sizə bilirik, biz gec öyrənmişik, bizi öyrətməyiblər, biz sizə öyrətməyə çalışırıq. Bəli, sana Turan bəy indi bunun üstünə tutun, opşi yapışdı, baxın. Hey, Turan bəy, əl çəkin, baxın. Sizə bir şey deyim. Bunun üstündən, yox, üstündən tut, sıxın. Hə, ya. Telefonda öldüyü kimi. Opşi götürün, hə, elə. Ortamı bir dənə basırsınız, sən. Silindi, gördünüz. Bir dənə bas, aradan sıxın Turan bəy. Hə. Oradan basın. Bir dənə bu save basıb, bu basırsınız. Bu save sil. Hə, əla, çox silməyin. Sahədir. Bir dənə R ataq bura. Nöqtə qoyaq. Süper. Hə. Gördüyünüz kimi biz sizə görə 2 vərəq yazdıq. İndi bunu səliqəyə salacaq. Baxın, 2 vərəq yazmışıq. Turan bəy, sizi onu yuxarı qaldırın biraz. Bir dəqiqə, Əlşan müəllim. Hə, o səliqəyə salın, atom abz qoymaq lazım olacaq, onu deyirəm. Yəni çox birləşdirmir Turan bəy. Mən biraz şey deyirəm ki, yaxşı görsən. Hərfə çıxırlar. Hə, elə nə adam bəy. Salın, salın aşağı. Salın aşağı. Yox. Turan bəy. Yox, özüm belə eləmişim ki, deyirəm maraqlıdır da. Bildim, bəli. Turan bəy özü bilir. Ay, düzəldi, bəli. Düzəldi. Bəli. Yox, biz nəsə eləməyək, bəli. Göz yazdınız Turan bəy. İndi yuxarıdan hərfləri pozun getsin, o artıq o əlbəttə nəmək. Əlşan müəllimi meneceriyəm mən. Belə deyək də. Bəli, bu Turan bəy asan yol. Çalışın şifrə bozulmasın. Açıq xahiş edirəm. Əla. İndi bu arxaya keçin, shift sözün qabağına keçin. O shift sözün qabağına, ən əvvəlinə. Keçmə. Hə, indi bir dənə bazıq su, bazıq blok nədir onu basın. Bir dənə basın o set pozulsun orada. Bir dənə basın, pozulsun. Oba, əla. İndi abzas qoyun, o shift haqqında məlumat abzas. Yəni o bu maxsus abzas qoyur. Hə. Biraz sözü böyük olsun abzas. Bəli, bu səbəb məlumat yazdıq mı? Shift haqqında məlumatdır. Bu gördüyünüz bizim indi ya hazırlamışıq, onu arayaq belə artacaq, nə bilim onun, yəni işləri çoxdur. Yəni bu baxmayın ki, biz bunu belə hazırladıq. Bunun işləri çoxdur. Hə, Turan bəy, indi bunu gördünüz mü indi? Gördünüz bu biraz səliqəsi kimi görsənir də. Burada bir iki abzas artmaq lazımdır ki, adamın gözü açılsın. Yekə görsənsən, vərəq çox görsənsən. Hə, bəli, düzdür. Məsələn, burada X söz görmüsünüz, bu 15-ci əsr deyil. Bunun böyünə bir tıklayırıq, sonra Enter düyməsini basırıq, gördünüz abzas yarandı. Sonra belə eləyirsiniz, yeni bir abzas yarandı. Dedimi Turan bəy? Siz buradan bir dənə abzas yaradınız, sonra orta çox böyüdü. Bir dənə eləyin ki, cümlənin başlanğıcına bir dənə götürün, arxa tərəfdən bir dənə abzas yaradın. Oradan ya da, elə deyək, shift-dən ya da. Hə. Üstə baxın, hə, Enter basın. Hə. Enter basın ki, ayrılsın cümlədən. İndi Enter. Artıq ən əla. Sən biraz da artıraq, qoy getsinlər. Söz uzun olsun. Bəli, yaxşıdır. İndi qaldırın yuxarıya biraz. Yuxarı qaldırın. Əla. Bu istəsən nə ağız gələn yazım, onunla rədd edin oradan. Açıq xahiş edirəm. Buranı option silimdə. Böyle aşağı istəsən də. Üstündən bas saxlayın, o istədiyi kimi aparın. Basın bir dənə. Yox, ay. Basın. Hə. Basın, qaldırın yuxarıya. Yox, oradan basın, qaldır. Qaldırın, bas qaldırın. Əla. Ortadan basın, o şey, o siləni. Silindi. Nə o altdan o iki dənə o xəttə rədd eləyin. Bəli, hə, basın. Baxın, indi abzaz artırın, bəli, əla. Gördüyünüz kimi, Turan bəy, siz mouse sözün qabağına abzaz artırın, niyə uzatmayaq? Mouse sözün qabağına gətirin, elə ora. Ora mouse basın, abzaz artırın, bəli. Biraz da qaldırın. Əla, düşün aşağıya. Bəli. Hər bir sözün yenə oradan abzaz artırın, bax səliqəyə göstərsin bizim. Yəni, belə düzəltməmişik, biz elə bunun dizaynını edirik, az-maz. Elə belə yüngül var başlar. Hə, qaldırın. Yəni çayımız olsa yaxşı olar. Əla olardı. Siz buradan da bir dənə abzaz qoyun ki, səliqə abzaz olsun. Şey, Elə bilməm mənim adım yazıblar. Biz də Turan bəy, bəlkə bu cümlənin axırı da ola bilər. Məsələn, zero anatomy. Anatomy. O istəyirsə. Ay, birdən bəli, biraz nasıl bəli, düzəldi. Məsələn, bu cümlənin axırı dörmüş yox. Məsələn, buradan true 4 TV. Bunu basırsınız, bəli. Ağız artırmır. Enter'i basırsınız. O enter çox oldu. Yəni bəs Turan basın, yazın. Onun əvvəlinə yox. Mən bazaramız. Hə, nə etməz, hə. Bax. Hə, indi bax, bax, görürüz. Yəni arada o olur proqramlıq aslında geniş geçək orada, geçişmə olur deyə o enter basıb aradan yazmaq lazımdır. Все. Bu düzəl, gələ bunu Ben arada bir dənə abzas koyacağım oralarda. Turan bəy buradan bir dənə gözünə abzas kəsdirdi. Cümlənin axırı olsun eləyin ki. Demiş. Hə. Bəli, Turan özü nöqtəni tapdı, nöqtənin əvvəl yazdı. Yəni nöqtəmiş ola bilər ki, siz nöqtəni qoy tapıyıb Tapırıq, onu sonra bu belə eləyir. Bu bəli, yəni olmur. Siz yəni belə, bir yaxşı kimi yaxşı idi, yəni səliqə idi. Hə. Baxın, indi bu Turan bəy bunu tapdı. Turan bəy yəni çevirin baxalım. Yəni çox bu akkuratlı bir səliqəli pis deyil. Bəli. Hə. İndi biz nə qaracaq? Turan bəy option seçin bunu. Option hamısını seçin. Kopyalayaq. Yox, option seçin. Bir məsələn nə deyim sizə, bunu götürün belə. Baxın bizə elə. Buradan tutun bu shift sözünə, üstünə bas, baxın bizə öyrənin də. Baxın. Tut, sıx aşağı kimi dart. Çox möhkəm sıxmalı yəni narahat olmayın. Kontrol edin. Yox, fərq eləmir. Eləmir, baxın. Bu R hərfi artıq. Məsələn, burada R hərfi artıq gəldi özünə. Yox, baxın, görürüz, bir dənə burada R hərfi səhvlik var da. Burada geri qayıtamadı məsələn. Bu basırsınız, həmən şey qayıtdı avtomatik. Elə şey deyəm, Görsəm. Bunu sən bir dənə sıxırsınız. Baxın, bax, parmağınızın çevirirsiniz. Bax, tamam. Bax, bir olan sıxırsan, ikinci olan çevirirsən axıra kimi. Gördünüz mü? Axıra kimi çevirdi, o çevirdi. Turan bəy bir dənə istədiyini görək. Bəli. Turan bəy lazımdır. Elə deyirəm, elə Turan bəy. İndi babanı tutun. İkinci olanı aşağı çəkin, aşağı. Bəli. Çəkin. Rahatlıqla. Gördünüz? O pişamızı kopyaladınız. Elə bu. İndi buradan da silmək hansıdır silin bir dəfə. Elə mesaj elə bir. Getməz əllə ağlı. Baxın, gəldiniz buradan başlanğıc sözünə. Baxın, başlanğıc gəldik. Burada biz bunu 14 götürmüşdük. 14 oldu. Hamısı 14 gördünüz. Bu 12 idi bayaq yazdıqlarımız. Bəli. Tarix nömrə olmalıdır. Əla. İndi biz aralar qoymalıyıq, elə deyilmi Turan bəy? Bəli. Aralar 1,5 olmalıdır, səliqə olsun deyə. Böyük Bəli, çox olsun. Hə, bəli, onu düzdür, bəli, çox olsun. Bir də məsələn, elə adamlar var ki, məsələn, özü 3 qoydu araya bir dənə. Müəllim onda yaxşı sözə demir. Hə, düz deyir. Bu aranı məsələn ləğv edir. Boşluq var da birləşdirir. Bu birləşdi. Dəqiqə baxın. Baxın. Dəqiqə. Bu gəldi. Gördünüzmü? Bu gəlib. İndi bir şey deyim sizə. Baxın, bu arı ilə Turan bəy, bu arı arasında fərq varmı? Var. Görürsünüz, bu çox eynidir. Müəllim görür, deyir ki, balasan nə qarmısan burada? Hə, bunu basırsınız belə, belirləyirsiniz. Görürsünüzmü? Elə düz. Burada avladı birləşdirmək var. Baxın, belə. Yox, başlanğıcı var. Onu necə ləğv eləmək olur? Bax, onu Turan bəy belirləyirsiniz. Gördünüz, səth abzazı aşağı qaldırıb, bir dənə. Bu proqram özü gecikməzdir, baxın. İndi bax, gör nə olacaq. Yenə olmadı. Demək problem məndədir. Narahat olmayın. Turan belə oldu mu? Oldu. Süper. Yəni- Demək səhv etmişsən. Yox, bir dəqiqə yüklədi yenə. Hə. Bəli. Yenə gördünüz. Bunu option eləməyin. Option eləyəndə yəni eləmişəm mən proqram gicləyir. Bazara qədər belə bir verir. Nə bizim əlimizdən bu gəlir. Yo, option eləyəndə problem yoxdur. Abzas əvvəl boşluq əlavə. Baxın bunu aşağı çəkib sonra Option eləməlisən, yox, səhv edirsən sən. Bir dənə option eləyəndə təmiz aşağı düşür. Elə bir dənə. Hə, onu elə bir dənə. Var. O option var, hə, onu var bir dənə. Mən şu deyədə nə atalım bizə. Bunun proqramı çox uzun proqramı. Özümüz də tezəcəm şimdi. Və mən dediyim idi də. Düzəldi bax. Turan bəy dediyi düzəldi. İndi bu 3 dənə düzəldi. Mən dediyim də qal. Yəni bu bildirmək baba gəldik başlamaq sizlə. Bax indi bu birləşdirmə var. Bu araba xətt var. Bu aşağıdadır. Turan bəy dediyini eləyəcək. Yenə həmən şey oldu. Bir dəqiqə. Evet, düzəldi. Köpoğlu'nun proqramında şey var da. O düzəldi də elə. Hə. Köpoğlu'nun proqramında problem var. Yəni bizim artıq yetişməsi var. Bunun düzəldilir. Bu proqramı düzəldirsiniz. Hamısını bunun kimi bunun bir qeys düzəldir də. Bir qeys bunu düzəldirsən əməli düzəltdə nə olar? Biz də insanlıqda bunun bizi tanıda bir qeys. Yox, o yox, o Bu bir dənə B deyə gör nə oldu bax. Elindən sonra. Düzəlir, dəmə, bırak, düzəldi o, bırak, düzəlir. Ama bu ya. De düzəlir özü. Vay necə? Heç bir də belədim şu. Zaten biz yazdığımız getdi. Bir dənə şey yazdım. Bəli, hə. Bəli, evet, indi çıxdı yəni. Hə. Bəli, düzəltdik, necə burada yuxarıya həmən şey dedik. Bəli, yazdı. Tabii bir iki dənə düzəldi, mənim qolmardı. Oranı düzəldim bir iki yerin. Bilmirəm. Axşam saat ki, biz o bu sizə görə ərinmirik. Saat 1-ə işləmiş, 13 dəqiqədir. Tutan bəy yuxarı qaldırım. Hə, 1-ə 10 dəqiqə işləmiş, 13 dəqiqə işləmiş, 10 çəkilik. Bir yaxşı öyrətdiyimi, onu basıb birini aşağı çəkin. Bəli, yuxarıdan basın sağ aşağı çəkin. Çıxın, əla, əla. İndi başlanğıc sözü var ya orada. Bilirəm bəli. Bəli, müəllim öyrənib, bəli. Buradan gördünüz, basırsınız. Aa, Bəli, seçimdə. Aşağıda iki dənə. Evet, sadece. Böyle. Əssalam. Turan bəy baş çıxır, məndən yaxşı çıxır. Heç nə, Turan bəy onu düzəldim. Əla. Olsun bir dənə. Vsyo. Əla, Turan bəy. Bir dənə bunu düzmüş eləyin. 5 saniyə. Çox öz sən etmir, yəni elə çox şey qan sıxmaq üçün. Yəni inzibati toxundurun məsələ özü başa düşür. Bu kompüterdə yəni insan kimi bir şeydir. Başa düşür. Hə, kimin problem üçün? Nə deyirsən başa düşməsin, nə var? Bəli. Hə. Yəni Turan bəy. Buna birləşdirək. Yox, birləşdirməliyik falan. Elə bir mən qıramı bəzi arada hə, qaraya bu cəva Turan bəy bir dənə şey edəcəm, alınmasa heç nə. Baxın, bir dənə şey eləmək istəyirəm. Görək bu arası seçilir də. Bax, seçilir, fərqi var arasında. Hə, də iki dəfə eləmək lazımdır ki, Hə. tez çıxsın. Bax, iki dəfə eləmək lazımdır. Ya orada da bir səhv oldu, mən qırama var ya. Bura düz elə bir. Bura var, bura var. De, bura var. Hə. O zaman burada Dəs müəllim Hə, də eləyim. Nə edəcək mən? Elə mən bir maddə mən. Gətirin ora Turan bəy. İki dənə basın onu. Bas. Hə. Bax bir də basın. Yenə Adəm ilə. Yenə Adəmin cəmən gir, başınız gir. Başınız gir. Qudurur da. Proqram qudurur. Yenə elə. Hə, o elə. Bas üstünə. Bas, bas, bas. Cəhənnəmə düzəlmir, nə var da. Ya, əslində belə olmalı. Bir bakım tumor payı çıxan varsa yazar. Ay, düzəldi. Özüm düzəldi. Bəli, çox dirəkməyim, belə eləyibsiz. Yəni, öz başa düşürsünüz də mən eləməyim. Hə. Şurada İndi dəqiqə danışırıq, ya mənim boğazım ağrıyır. Baxın, Tut geçən atan. 2 dəqiqə oldu. Turan bəy neçə dəqiqə oldu bu? Tamam, bunu düzəldək. Turan bəy yaxşı, çox dəqiq nə olar? Əlşən müəllimin izləyicilər sonra deməsin ki, hamısını öyrətmədiniz. Özümüz də bilmirik. Burada öyrənib biləndə bilməyəni kömək eləsin. Anislik yoxdur vallahi. Aşağı düş. Ha, bilirəm müəllim. Oba, əla. Bir də dostlar kanala abunə olub like atmağı unutmayın. Yəni biz əcəbimiz üçün bir saat. Əziyyət bir şey saat insandır. Bir də ki 16 dəqiqə. Burada bir 516 dəqiqə qoymuyor Fatma ki, gəl izləyicilərimizə sərbəst yazmağı öyrədək. Əslində bu tez yazılan bir şeydir. Biz belə deyək də başa sala-sala özümüz öyrənə tez öyrənmişik özümüzdə. Sizə başa salmaq istədik. Heç nə, özünüzdən müğayət olun, gecəniz xeyrə qalsın. Buna yəqin ki sabah Buna fayda dönüşməliyik. normal. Fayda dönüşdürməliyik. Başımı bıraq özləri bilirlər. Yox, axırda fayda bir göstərəcəkdə fayda nəsə Dönüşdürürlər. dönüşdürmək olur, dəyəcəyi nəsə. Yəqin ki sabahlar buna baxarsınız, sabah mı, bir gün mü? Bu çəkiliş tarixi deyək də sizə ha vaxtı. 11 11-ci ay. Oyda, Zanqalya. Zerkan nömrə. Özü saat neçədir? 11 dəqiqə işləyir. Bəli. İndi yəqin ki sabah baxarsınız, özünüz baxarsınız, bəyənərsiniz. Sizə sağ olun, bəyənməsiniz də lap sağ olun. Asansörsün. Hə, indi nə cür eləmək olur? Verin. Baxın, Turan bəy, buradan gördünüz yazdıq neçə verəkdir, baxın. Neçə dəqiqə oldu? 1, 3-4 səhət. 2 verək, 3 verək, 4 verək, 5 verək. 5 verək yazıb adresi var. 5 verək hazırdır. İndi bunun düzdür deyərsiniz ki, buna üzlük əlavə eləmək lazımdır, nə bilim, buna üzlük əlavə eləmək lazımdır. Bu üzlük əlavə eləmək biz məsələn kollecdə oxuyuruq deyə, bizə heç önəmi yoxdur bu üzlük əlavə eləmək. Niyə? Niyə Turan bəy biz üzlük əlavə eləmirik buna? Çünki biz Çap, həm də çapda özləri üzlük əlavə eləyirlər. Turan bəy yanımda gəlir. Bunu çapda əlavə eləyirlər, üzlük olur. Orada məlumat hamısı yazılır. Fayl sözünü basırıq Turan bəy. Fayl menüsünə basdıq. Fayl menüsünə. Burada bunu saxla var. Saxlaya basırıq. Burada bu kompüteri seçirik. Bu kompüteri, bu kompüterdə məsələn iş masasını yox, iş masasına basırıq. Yəni bu fayl elə bir ki avtomatik siz proqramın içəridə yoxdur, içəriyə keçir. Bu özü yox, özü mən sunlar adam özü. Kompüter. Hə, yükləmələr basılır. Məsələn, burada yükləmələrdə görürüz, hamısı var. Lokal diskə, məsələn, burada elə biz yazdığımız şeylər var. Səbəklər, elektron post, browser hamısı var. Biz bunu seçmə əlavə eləyək. Təzə yer öyrətlər nə cür eləyirlər? Hani, Səhifə aç. Bax, bəslərdir. Bu Yükləmələr daxil oldu. Buradan saxlana basırıq. Saxlaya basdıq, baxın. Saxla görsən. Belə. Hə, baxın. Girdik, biz indi bunu mənim kompüterə girdik, bax, dostlar, girmişik. Yükləmələrə giririk. Shiftlər. Mövzunun adı, baxın, düşdü. Daxil olduq şeyə, PDF, baxın, buradan yazdığımız düşdü, yəni kompüterin yaddaşına. Bunu girirsiniz WhatsApp-dan, ürəksiz, girirsiniz kompüterə ata bilirsiniz. Yəni WhatsApp-a girmirik, çünki şəxsi yerimiz deyə. Da 28 dəqiqədə çəkildi bu videonu. Turan bəy, son sözlərinizi deyin, videonu yekunlaşdıraq. Mən deyəcəyim o ki, xeyirli qalsın. Xeyrə qarşı. Özünüzdən müğayət olun. Video like atın. Ümid edirəm ki, videoya like atıb, bacardığınız qədər dost sözə, tanışınıza, tələbələrə göndərməyinizi ümid edirik. Məsələn, haradasa səhvliyimiz varsa, belə pis çıxmasın, səhvimizi düzəldə bilərsiniz. Pis bir şey deyil o. Bəli. Biz də bildiyimizi istəyirik ki, siz də biləsiniz. Nə oldu heç nə, salamat. Əlşən müəllim, nəsə sözünüz var? Yox, sağ olun. Kanala abunə olun, like atmayı unutmayın, bəs eləyir. Bir də görək neçə video, neçə bax gələcək sizcə? Ən çəkində bilmirəm, 5 bax gələcək. 1 milyon. 1 milyon baxış gözləyirəm inşallah. İnşallah. Bəli, burada bütün videonu yekunlaşdırırıq. Sağ olun. 1 milyon baxış gəlsə, canlıda bir nəfərə kompüter hədiyyə. İnşallah, bəli. Mən narazıyam. Mən verirəm də Turan olaraq, Turan da adını verirəm. Bəli. Bu fikir mən sən 1 milyon baxış, 100k bəyəni gəlsə bir dənə kompüter hədiyyə edirəm. Bir də Turan bəyin də yəni kanalı var. Bu videodan sonra inşallah yeni video paylaşacağıq. Turan bəyin kanalında yuxarı i butonunu əlavə edəcəyik. Hələ i butonunu mən özüm də bilmirəm. YouTube'da görmüşdüm. İnşallah onu da əlavə edəcəm. Turan bəyin kanalına da abunə olarsınız. O da yəni YouTube'u inkişaf etdirməyə çalışır Azərbaycanda. Biz Azərbaycanda YouTube'u inkişaf etməyə çalışırıq. Edərmi Turan bəy? Bəli, bəli. Bəli. Oldu, sağ olun, qeyz xeyir. 30 dəqiqədə bağlayırıq. Basın Turan bəy. Ya Allah. 90 həqiqətən olsun.